Türkiyə Yunanıstanın beynəlxalq hüquqa zidd olaraq Egey dənizinin qeyri-hərbi statuslu adalarına zirehli texnika göndərdiyi anları pilotsuz uçuş aparatları ilə sənədləşdirib. yayim.az xəbər verir ki, bu barədə Türkiyə qəzetli məlumat yayib. Desant gəmlərinin abışın hədiyyə etdiyi hərbi texnikalara Midilli və Sisam adalarına göndərldiyi məlum olub. Bundan sonra Türkiyənin Yunanıstanın bu təxribatçı hərəkətinə qarşı atacağı addımlar müzakirə olunmağa başlayıb. Silahlanma ilə statusu dəyişdirilən adaların Türkiyənin nəzarətinə qaytarılmasının gələcəyini nəzərdən keçirən ekspertlər Ankaranın həmin adalara müdaxilə haqqının olduğunu bildirirlər. Bunlarla qədər Avropa Birliyi, BMT və NATO-nun rəsmi şəkildə məlumatlandırması vacib sayılır. Türkiyə ordusunun istefadə olan generalı Cüray Alpara gör, e, görə Yunanıstan Abışla birlikdə beynəlxalq gərginlikdən yararlanmağa çalışır. Baş verənlər Türkiyə üçün qəbul edilməzdir. Razlaşmalara görə bu adalar Yunanıstana qeyri-hərbi statusla verilib. Yəni həmin adaları silahlandıra bilməz. Əgər bu şərtlər yerinə yetirilmişsə, adalar silahlandırılırsa, onda mövcud müqavilələr etibarsız olacaq. Yunanıstan lazımi şərtləri yerinə yetirmədiyi üçün adalar Türkiyəyə qaytarılmalıdır. Beynəlxalq hüquqa görə Yunanıstan adaları dərhal təksilah etməlidir. Bunu etməsə adaların Türkiyəyə aid olduğunu qəbul etməlidir. Bundan sonra Türkiyə öz gələcək siyasətini mövcud durum üzərindən qurmalıdır. Baş verənlərə NATO da diqqət yetirməlidir. Aydin Universitetinin professoru Nayim Babroğlu isə bildirir ki, Yunanıstan öz hərbi gücünə və potensialına uyğun olmayan addımlar atmağa çalışır. ABŞ və Fransa ilə imzalanan iki tərəfli hərbi müqavilələrdən sonra Yunanıstan düşmənçilik addımlarını artırıb. ABŞ Türkiyə sərhədinə çox yaxın olan qəda ağacı hərbi obyektə çevirib. ABŞ bunu Rusiya üçün etdiyini deyir, amma Yunanıstan bundan Türkiyəyə qarşı istifadə etməyə çalışır. Atılan bütün addımlar müqavilələrə ziddir. Yunanistan bu adaların statusunu pozub. Adaları təkcəla etmək bir yana, bura diviziya və briqada səviyyələrində qoşunlar yerləşdirib. Adaların hər birində 7-9 min hərbiçin olduğu bildirilir. Son görüntülərdə isə zirehli texnikaların göndərildiyi üzə çıxıb. Bununla e, hücum texnikalarıdır. Kritik logistik sahəsinə çevrilib. 1996-cı ildə Kardaq böhranında atılan addımlar məcburi diplomatiyadır. Türkiyə ondakı kimi bu gün də oxşar tədbirlər görməlidir. Avropa Birliyi, NATO və BMT-yə məktub yazaraq, statusu beynəlxalq hüquqa zidd olaraq dəyişdirilmiş adalara müdaxilə hüququnu özündə saxladığını açıq şəkildə bildirməlidir.